Həyətində yabanı halda bitən narkotik tərkibli bitkiləri öz istifadəsi üçün saxlayan şəxsin arzusu da ürəyində qalıb. Gəncə stansiyası xətt polis şöbəsində əməkdaşları həmin şəxsi narkotiklə birlikdə saxlayıblar. Dəmir yolu nəqliyyatında polis idarəsinin Gəncə stansiyası xətt polis şöbəsinə şəhər dəmir yolu vağzalında bir nəfər şəxsin üzərində narkotik vasitə gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub. Həmin şəxsin Gəncə şəhər sakini 36 yaşlı Elnur İbrahimov olduğu müəyyən edilib. O, saxlanılaraq şöbəyə gətirilib. Gəncə xətt polis şöbəsinin cinayət axtarış bölməsinin əməkdaşlarının Gəncə dəmir yolu stansiyasının ərazisində keçirdikləri əməliyyat tədbirləri nəticəsində saxlanılıb və Gəncə stansiyasında xətt polis şöbəsinə gətirilib. Üzərinə baxış keçirilərkən həmin çəkidə narkotik vasitə onun əynində olan qara rəngli gödəkçəsinin sol qoltuq altından aşağı edilib götürülmüşdür. Saxlanılan Elnur İbrahimov polisə verdiyi ifadəsində üzərində gəzdirdiyi 475 qram bitkinin narkotik vasitə olmasından xəbərsiz olduğunu və əməlinə görə peşmanlıq keçirdiyini deyib. Məhləmdə bitmişdi, bilmədim o narkotikdi. Götdüm onu siqetə bazına çəkmək. Onu da gəldim, heç çəkənmədim. Dəmir yolunu burada vağzalda tutdular, gətdilər, aşkar elədilər ki, narkotikdi. Faktla bağlı Elnur İbrahimovun barəsində Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə iş başlanılıb, istintaq aparılır.